İngiltərədə bığ yeri təzəcə tərləyən azərbaycanlı biznesmenlərin sayı çoxalıb. Bu açıqlama ilə tanınmış araşdırmacı jurnalist Cavanşir Həsənli çıxış edib. Jurnalistin sözlərinə görə baxırsan 18-20 yaşları var, bir ucdan şirkətlər açırlar. Bunlar axı məktəb partasının arxasından yenicə durub deyə jurnalist qeyd edir. Eyni zamanda jurnalistin sözlərinə görə hər halda bu faktı gərəkən qurumların diqqətinə çatdırmışıq. Çünki məhz son günlər ən çox müzakirə olunan məsələlərdən biri də dövlətin xaricə çıxarılan pullara limit tətbiq etməsidir. Pulun kimdə olduğu hər kəsə məlumdur. Odur ki, biz ünvanı açıqladıq. Yerdə qalanını da siz tapın deyə jurnalist qeyd edib.